Okey. Sesim geldiğinde. Gel gel gel. Okey. Bugün deməli danışacağıq. Writing'dan, listening'dan danışacağıq. Mən sizə bir essay necə yazılmalıdır, onun sistemindən izah eləyəcəm. Bir də danışarkən nələrə diqqət edilməlidir, ondan başlayacaq. Yəni bugün writing'dan, listening'a başlayacaq. Düzdür, bu tam IELTS yönümlü writing, listening deyil. O hələ ki isim birinci mərhələ writing, listening'imizdir. Ondan sonra IELTS yönümlü writing, listening olacaq. Speaking, sorry. Əvvəl keçdiyimiz dərsləri də yenə davam edəcəyik, amma o dərslərlə elə bir ki, bu praktiki dərsləri birləşdirəcəyik ki, IELTS periodunu tez başlayaq. Ki, bir ay məsələn buna sərf eləsək, növbətdə ay içində IELTS-ı bitirməyə çalışaq ki, gelib balcı yığa biləsiniz. Okey, mən danışarkən əgər nəyisə başa düşməsəz, o zaman məni zəhmət olmasa dayandırın, suallarınızı verin, ondan sonra davam edəyək, okey? Okey. All right. Deməli, writing. Əksər tələbələr üçün, bilirsiniz də, IELTS-da 4 tane section var. Reading var, oxumaq, listening var, qulaq asmaq, writing var, yazmaq, bir də speaking var, danışmaq. Bu təkcə IELTS-da yox, bu ingilis dilinin, bütün dillərin demək olar ki, forması, yəni sectionları budur, 4 tane section var. Bütün demək olar ki, əksər tələbələr üçün writing biraz çətindir. Çünki writing and speaking-ə deyirlər creative sections. Çünki bu bölmələrdə siz tam olaraq sıfırdan ideya yaratmalısınız. Amma listening and reading creative section deyil. Çünki orada sizə verilən suallar nədirsə, o suallara aid də deməli cavablarınızı verməlisiniz. Amma writing and speaking-də ideyalarınızı özünüz yaratmalısınız və müəyyən vaxt verilir sizə. O vaxt ərzində elə danışmalısınız və yaxud da yazmalısınız ki, müəyyən söz limitini və yaxud da vaxt limitini doldurmuş olasınız. Adətən writing-də, IELTS-də vaxt limiti 1 saatdır. Amma 1 saat ərzində 2 dənə task verirlər sizə. Bunlardan birincisinə deyirlər task 1, ikincisinə deyirlər task 2. Task 1-də 20 dəqiqə vaxtınız var 150 söz yazmaq üçün. Bunlar nə olduğu mən sizə IELTS dərslərində deyəcəm. Sadəcə olaraq ümumi məlumat verim bu haqqda sizə. Task 2-də isə 40 dəqiqə vaxtınız olacaq. 250 minimum söz yazmalısınız. Təbii ki, bu 250 söz yazmaq və yaxud da 150 söz yazmağın bir strukturası var. Onu IELTS-da keçəcəyik. Sadəcə olaraq biz bu birinci mərhələli writing-də cümlələr necə yazılmalıdır? IELTS olmasa belə, ümumi bir writing, bir mətin, bir essay necə qurulmalıdır? İdeyalar necə yaradılmalıdır? Onlardan danışacağıq. Biz öyrəndiyimiz cümlə quruluşlarını, məsələn, mən sizdən infinitive construction-ları keçmişəm, P1 construction-ları keçmişəm, bu dərsləri keçmişəm mən sizdən. Bunlar üzərindən bir dəfə də keçəcəyik, bir dərsdə mən bunları sizə təkrar etdirəcəm. Onlar sizə cümlə qurmaqda təbii ki, böyük yardımcı olacaq. Çünki biz öyrəndik ki, cümlənin müəyyən bir strukturası var və cümlələr, sözlər cümlədə bu strukturaya uyğun düzülür, qurulur. Və o cümlələr vasitəsilə istədiyiniz o struktura vasitəsilə istədiyiniz akademik cümlələri qura bilərsiniz. Sadəcə olaraq burada öhdənizə düşən ideya yaratmaq və vocabulary-dən istifadə etmək, yəni sözlərlə ideyalı birləşdirib onları cümlələrdə ifadə etmək qalır sizin öhdənizə. Ümumiyyətlə writing deyəndə nəyi başa düşürük? Məsəl üçün tutaq ki, həm writing-də, həm speaking-də sizə suallar verilir. Məsələn, bir dənə writing sualını bura yazsam, tutaq ki, some people think that wedding ceremony is costly. What is your opinion? Sual başa düşdünüz, Aytəs xanım. Bəli, bəli. Bəzi insanlar düşünür ki, toy mərasimləri bahalıdır. Sizin fikriniz necədir buna? Okay. Bu bir IELTS sualıdır. Opinion bölməsinə aid olan bir IELTS sualıdır. Amma biz bunu hələ ki IELTS yönünü öyrənməyəcəyik. Bunu hələ ki necə yazmaq lazımdır, biz onu öyrənəcəyik. Ümumiyyətlə, hər hansı bir suala cavab verərkən, təbii ki, biz ideyalar yaratmalıyıq. Məsələn, heç o barədə heç bir anlayışımız olmasa belə, məsələn, IELTS-da bəzən elə olur ki, sual verilir və sual barəsində heç bir anlayışı olmur tələbən ki, sonra düşünür ki, mən nədən danışım, bu haqda heç nə bilmirəm. Məsəl üçün, tutaq ki, siz tibbi oxumusunuz, kompüter sahəsində heç nə bilmirsiniz. Düzdür, heç bir texniki sual sizə verilmir. Sadəcə ola bilər ki, ümumi topik üzrə anlayışınız olmasın. O anda da hər hansı bir cavabı özünüzdən uydura bilərsiniz. Yəni, burada heç kim, IELTS-də elə bir şeyə heç kim diqqət etmir. Yəni, imtihanı yoxlayan, sizin vərəqinizi yoxlayan şəxs
Onun için esas olan, indi aşağıda yazacağım, kriteriyalar var. Onlardır. Yani başka hiçbir şey fikir vermirler. Eğer her hansı bir sual hakkında hiçbir anlayışınız yoxdursa, onda bir her hansı bir cevap uydurup o cevap hakkında yazınızı yazabilirsiniz. Mesela, ümumiyyətcə, struktura, her hansı bir writing'in strukturasını başlamazdan əvvəl, writing'de kriteriyalar var ki, bu kriteriyalara, belə deyək də, əhəmiyyət vermək lazımdır ki, istədiyiniz balı yığa biləsiniz. Ümumiyyətcə, bilirsiniz ki, IELTS'da maksimum bal 9'dur, band 9 deyirlər. Məsələn, siz deyirsiniz ki, sizə tutaq ki, band 6-5 lazımdır. Band 6-5 lazımdır, bu demək ki, sizin writing'iniz ən azı 5-5 və yaxud da 6 olmalıdır. Əslində, writing'ləri normal yazan, yəni çox söz bilməyən və yaxud da qrammatikası çox yaxşı olmayan tələbələr normal şəkildə 6 yığa bilirlər, strukturaya əgər əməl eləsələr. Yəni, struktura o qədər önəmli bir şeydir. 6 zaten o qədər də böyük bir bal. Aha. Söz barəsində yəni yaxşıyam. Bu TGDK-nın imtihanında da 250-dən artıq söz yazmışdım. Yox, Sərəvna, söz barəsində yaxşı olmasanız belə mən sözləri sizə öyrədəcəm. Sadəcə olaraq, məsəl üçün, bəzi tələbələr var ki, onların söz bazarı yaxşı deyil və tez imtihan verdilər. Heç, məsələn, ola bilər ki, imtihanda sözlərin əksəriyyəti yadınıza düşməsin. O anda belə, məsələn, strukturaya əməl etsəz, onda ən azı 6 yığacaqsınız, yəni writing-dən. Təbii ki, burada writing-in ikinci task 2 və task 1 var, mən sizə dedim. Task 1 də 150 sözdür və çox asandı əslində, amma o da böyük rol oynayır sizin balınızda. Əsas rolu sizə, balı sizə task 2 verəcək, bu tip suallar verəcək. Task 1-də hər hansı bir grafik verirlər sizə. Məsələn, çünki tutaq ki, line graph. O line graph və yaxud da bir xəritə verirlər. Onu sadəcə olaraq söz şəklində izah eləməlisiniz. Amma part 2-də, task 2-də belə bir sual verirlər. Ya fikrinizi sorsurlar, ya hər hansı bir məsələni ortaya qoyurlar, advantage, disadvantage sorsurlar. Onda da o sual nəsə, suala uyğun strukturanızı qurmalısınız. Mən sizə writing'in hər bir sualına uyğun strukturanı öyrədəcəm. Yəni, nə nədir, necədir, onu hamısını öyrədəcəm. Sadəcə olaraq, indi onun vaxtı deyil. İndi biz ideya yaradıb, necə essay qurmalıyıq, onu öyrənəcəyik. Deməli, hər hansı bir suala cavab verərkən, deməli, nələrə diqqət etmək, essay yazarkən nələrə diqqət etmək lazımdır. Demək olar ki, bütün essaylərin tərkibi eynidir strukturası. 4 bölmə var. Bu bölmələrdən birincisi giriş bölməsidir. Buna deyirlər introduction. İkinci bölməsi introduction-dan sonra gələn paraqraflara deyirlər body paraqraflar. Yəni, ideyalarınızdan söhbət etdiyiniz paraqraflar deyirlər. Minimum 2 body paraqraf olur. Maksimumda 3-4 dənə yazılır. Amma nəzərə alsaq ki, söz sayını 250-dən yuxarı 280-dan aşağı və yaxud da 290-dan aşağı tutmalıyıq. O zaman 2 dənə body paragraf bəs eləyir. Bəzi suallar üçün 3 dənə body paragraf lazımdır. Onu da öyrənəcəyik IELTS dərslərində. Amma ümumiyyətcə, hər hansı bir essayin tərkibi introduction, body paragraflar, bir də conclusion-dan ibarətdir. Bəs onu necə bilə bilərəm ki, body 1, body 2, necə body 3 olur? Mən sizə indi göstərəcəm. Introduction, introduction giriş deməkdir. İdeyanız haqqında, yəni hər hansı bir ideya verəcəksiniz. Məsəl üçün, indi yaracaq ideyaları bir yerdə. O ideyalar haqqında giriş verəcəksiniz. Yəni, mən essayimdə bu ideyalardan bəhs eləyəcəm. Və yaxud da essayim bu ideyaları müzakirə eləyəcək. Introduction ondan ibarət. Introductionda maksimum 1-2 cümlə olur. Maksimum 3 cümlə olur. Amma body paragraflarda siz artıq ideyalarınızı orada ideyalarınız haqqında məlumatlar verəcəksiniz. Sonra conclusion-da nəticə deməkdir. Conclusion-da elə introduction-ın elə bir ki, bir qardaşıdır. Orada da 2-3 cümlə olur. Burada da introduction-da da conclusion-da conclusion-da da introduction-da olan elə bir ki, cümlələri dəyişdirəcəksiniz və conclusion-a yenidən yazacaqsınız. Orada da deyəcəksiniz ki, nəticədə bu səbəblərdən dolayı mən düşünürəm ki, bu belə olmalıdır. Məsələn, bu sualda sizin fikrinizi soruşur. Siz conclusion nəticədə deyəcəksiniz ki, bu nəticədə, yəni bu danışdıqlarınızın nəticəsində mən düşünürəm ki, bu belə olmalıdır, məsəl üçün. Bu da conclusion-dan ibarət. Burada da 2-3 dənə cümlə olur, burada çox cümlə olmur. Ən çox tutan cümlələr body paragraflarda olur ki, onlar cümlənin əsas paragraflarıdır. İki, orada siz
ideyalarınızdan danışmalısınız. Bütün demək olar ki, esseylərin bütün esseylərin tərkibi bu formada olur IELTS-da. Söhbət təsirkilən gedir. Ümumiyyətcə, IELTS-dan başqa istər qəzet olsun, istər hansı bir məqalə olsun, onların tərkibi də bu formada qurulur. Yəni, birinci giriş verilir, sonra ideyalar haqqında danışılır, sonra da nəticə qoyulur fikirə. Amma sırf IELTS-da belə bir yöntəm, metod var ki, imtihanı yoxlayanlar, yəni sizin vərəqinizi yoxlayan profesionallar deyir ki, bu metod yaxşıdır. Yəni, bununla yazsanız, yuxarı bal yığa bilərsiniz. So, introduction oldu giriş hissəsi. Buna deyirlər, entrance of your ideas. Bu hədə bir də danışacaqsınız birinci ideyanız haqqında, first idea. Bu hədə ikidə danışacaqsınız ikinci ideyanız haqqında, second idea. Conclusion'da da nəticə verəcəksiniz. Yəni, summary nəticə demək olmasa da, yəni, xülasə deyirlər, deyəsəm ona bizim dildə. Summary of your essay. Okay, indi gəlin bu suala aid ideyalar quraq. Görək, ümumiyyətcə, IELTS writing-də, eləcə də başqa bir writing-lərdə ən önəmli mərhələ ideya qurmaq mərhələsidir. Idea creation. Əslində, hər hansı bir essay yazmaq üçün 3 dənə mərhələ var. Bu mərhələ mütləq əməl eləməlisiniz ki, essayinizi vaxtında yazasınız və kifayət qədər sözdən istifadə edə biləsiniz. Bunlara deyirlər, 3 major steps of writing an essay. Hər hansı bir essay yazmağın 3 dənə əsas addımı. First is read the question carefully and answer it. Birinci mərhələ sualı diqqətlə oxuyub cavab verməkdir. Niyə bu önəmlidir? Çünki hər hansı bir IELTS sualında, ümumiyyətcə IELTS-da 5 dənə fərqli sual var. Onu sizə deyim, task 2-də 5 dənə fərqli sual var ki, bunlara deyirlər, birinci tip suallara aiddir opinion essaylər. Məsələn, bunun kimi suallar opinion kateqoriyasına aiddir. Opinion və yaxud da buna deyirlər agree or disagree. Məsələn, bir sual verir sizə, orada sizə deyir ki, do you agree or disagree? Siz də ona uyğun essayinizi planlaşdırırsınız. Və yaxud da deyə bilər, orada indi fərqli suallar, onu ayrıca deyəcəm sizə. İkinci, advantages and disadvantages-dir. Yəni, hər hansı bir məsələnin avantajları və disavantajları. Burada da sizə bir sual verəcək və onun avantaj-disavantajlarını soracaq. Siz birinci paragrafınızda avantajlardan bəhs edəcəksiniz, ikinci paragrafınızda disavantajlardan bəhs edəcəksiniz. Üçüncü sual deyirlər buna problem and solution. Ortada bir problem var və yaxud da bir məsələ var. Bunun yaratdığı problemləri deyəcəksiniz və o problemləri həll sunacaqsınız. Məsəl üçün, traffic is a big problem. Traffic, düzdür. O trafikin yaratdığı problemlər və o problemlərə həllərdən bəhs edəcəksiniz. Burada da birinci body paragrafınızda problemlərdən, ikinci body paragrafınızdan isə o problemlərin həllindən danışacaqsınız. Sonra dördüncü sual tipi deməli adlanır discussion. Discussion müzakirə deməkdir. Burada da sizə bir məsələ verilir. Deyir ki, bunu müzakirə edin. Yəni, bu da əslində opinionla demək olar ki, eyni şeydir. Sadəcə olaraq, cavab hissəsi fərqlidir. Yəni, cavab verdiyiniz zaman, bu hissə fərqlidir. Cavab verdiyiniz zaman, biraz fərqli şeylər yazacaqsınız. Onu da sizə IELTS vaxtında deyəcəm. Burada da iki dənə tərəf var discussionda. Bir A tərəfi var. Deyək ki, əli ilə, tutaq ki, Nərgiz, nəyəsə müzakirə edirsiniz, əlinin tərəfində müzakirə edəcəksiniz birinci body paragrafda, ikincidə isə Nərgizin fikrini müzakirə edəcəksiniz. Sonuncu suala deyirlər, two-part question. Bu əslində ən az düşən suallardan biridir. Two-part demək olar ki, heç düşmür. Burada da iki dənə tərəf var. Birinci, bu tərəflərin müzakirə edəcəksiniz, sonra da öz fikrinizi verəcəksiniz. Bu, biraz çətindir, ona görə də bu demək olar ki, çox az düşür. Ümumiyyətcə, təskidə ən çox düşən suallar opinion-dır, advantage, disadvantage-dir, bir də discussion-dır. Problem solution-dan two-part demək olar ki, çox vaxt
düşmür. Ama düşebilir. Tabii ki ona göre bunların hamısını öğrenecek. Bu essay tiplerinin, bu sualların hamısı eyni sualların hamısında eyni struktura var. Yani bu sualların hamısına cevap verdiğiniz zaman introduction, body paragraflar, bir de conclusion vereceksiniz. Ve bu sualların her birinde de bu üç tane esas addımı eləməlisiniz. Mən nəyə görə istedim ki, read the question carefully and answer it. Because burada answer it deyəndə sual fərqli ola bilər. Bu sual da ola bilər, bu sual da ola bilər, bu sual da ola bilər. Birinci sualı oxuyub ona cavab verməlisiniz. Qısa cavab verməlisiniz. Məsələn, some people think that wedding ceremony is costly. What's your opinion? Bu haqda nə düşünürsünüz, Aytaç xanım? Sizcə elədir yoxsa yox? I agree, belə deyə bilərəm. I agree, that's it. Read the question carefully and answer it. Bunu answer elədik. Dedik ki, I agree with the statement. Buna deyirlər, bu cümləyə deyirlər statement. Bu suala deyirlər question. Statement demək olar ki, bütün IELTS suallarında bu var. Statement hissəsi var ki, sizə məsələni göstərir. Bir də sual hissəsi var. What's your opinion? So, okay. İkinci mərhələ, bunu sadəcə olaraq belə yazırsınız. I agree with the statement. Suala cavab verir. Mən bu fikrə razıyam. İkinci mərhələdə deyirlər buna idea creation və yaxud da create your ideas. Create-in başqa bir sinonimi də var. Ona deyirlər generate your ideas and plan your essay. Bu ən önəmli mərhələdir. IELTS writing-dən önəmli mərhələdir. Onda indi bura qayıdacağıq, üçüncü mərhələni sizə deyim. Üçüncü mərhələdə də apply the structure. Yəni strukturanı tətbiq eləyin. Struktura budur. Introduction, body, body, conclusion. Yəni bu ideyaları yaratdıqdan sonra onları struktura formasında essayinizdə yazacaqsınız. Deməli biz dedik ki, create or generate your ideas and plan your essay. Bu ikinci mərhələdir ki, burada mütləq essay yazmamışdan əvvəl ideyaları yaratmalıyıq. İdeyaları necə yaradırıq? İdeyaları sualınıza əsasən yaradırıq, cavabınıza əsasən yaradırıq. Məsəl üçün, əgər deyirsinizsə, I agree with the statement, onda iki və yaxud da üç dənə səbəb və yaxud da ideya yaradırsınız ki, niyə razısınız? Düzdür, agree, disagree bu formada olacaq. Advantage, disadvantage də iki dənə avantaj göstərəcəksiniz, iki dənə dizavantaj göstərəcəksiniz. Yəni, iki dənə avantaj ideyası yaradacaqsınız, iki dənə də disavantaj ideyası yaradacaqsınız. Problem solution-da iki dənə problem göstərəcəksiniz, iki dənə də həll göstərəcəksiniz. Amma opinion essay-də ki, sualımız hələ ki opinion-dır. Burada deyəcəksiniz ki, mən bu statement-dən razıyam. I agree with the statement. Aşağı, because of these reasons, aşağıdakı səbəblərə görə. Düzdür, indi hələ ki, mən sizə essay, IELTS sualı verməyəcəm. Hələ ki, sizə verdiyim essay tipi ev tapşırıq olaraq sadə bir essay olacaq. Amma yenə də orada ideya yaratmalısınız. Yəni, nələrdən danışacaqsınızsa, o haqda onu əvvəlcədən bəlirləməlisiniz ki, essayinizi planlaşdıra biləsiniz. Deyək ki, bizim bugünkü sualımız opinion haqqındadır. Gəlin elə onu opinion üzrə planlaşdıraq. Amma yenə də deyirəm, sizə verdiyim sual nə haqda olur olsun, onun deməli, onu siz bu struktura, bu üç major steps-ə uyğun qurmalısınız. Yaxşı, deyirsiniz ki, bu məsələyə razısınız. I agree with the statement. Mən sizə indi iki dənə səbəb deyəcəm. Why I agree with the statement? Niyə bu səbəbdən razısınız? Birini siz deyin, birini mən deyim. Idea one. Why do you agree with this statement? Why do you agree that wedding ceremony is costly? Because restaurant manager yani müdürü. Manager, restaurant. Manager. Qiymətləri qaldırmaq raise idi. Raise. Yes, raise. Raise the price. The price. Okay.
İkinci de yani ben veririm size. Wedding ceremony is costly because parents spend a lot of money to keep everyone satisfied. Valideynler herkesi memnun etmek için bir xeyli pul harcayırlar. Toy için. Düzdür. Bu haqda paragrafda danışacağız. O şimdi iki tane ideya yarattık. Bu ideyalarda da bu ideyaları indi biz planlaştırmalıyıq. Düzdür. İndi üç tane de ideya yarada bilirsiniz. Esas odur ki elə ideya yaradasınız ki, onun bari paragrafda siz o haqda danışa biləsiniz. Düzdür, indi tam olaraq bu strukturanı yazmasanız da, mən sizdən bu strukturaya ən azından 80% uyğun olan bir essay yazmanızı tələb edəcəm. Gəlin, indi bu strukturanı tətbiq edək və hər hansı bir introduction yazmağa çalışaq. Və yaxud da bari biri yazmağa çalışaq. Deyək ki, introduction necə yazacaq? Introduction-ı əvvəlcə yazmazdan əvvəl cümləmizi necə dəyişə bilərik, ifadələri necə dəyişə bilərik, onları öyrənəcəyik. Düzdür, biz hələ cümlə quruluşunu tam öyrənməmişik. Yəni, cümlənin necə dəyişmək lazım, peykilər hələ durur, relative clause keçmişik, düzdür. Amma adjektivlər var, bir də orada infinitive passive forması var. Onu keçdikdən sonra artıq cümlənizi dəyişə biləcəksiniz. Onu mən sizə öyrədəcəm. Buna deyilər paraphrasing. Paraphrase bir cümləni və yaxud da ifadəni mənasını saxlayıb, tərkibinizi dəyişmək lazımdır, o deməkdir. Onu sizə öyrədəcəm. O çox önəmli bir tooldur. Amma hələ ki cümlələri qura bilirsiniz və essayin içində öz sözlərinizi, öz cümlənizi yaza bilərsiniz. İndi gəlin buna introduction yazaq. Birinci bölmə introduction-ı yazın. Görək introduction necə yazılır. Introduction-ın da iki cümlə olur əslində. Birinci cümlə olur sizin cümlənizin, sualınızın, statementinizin paraphrase. Yəni, siz bu cümləni başqa bir sözlə və yaxud da sinonimləri ilə və yaxud da başqa bir cümlə ilə ifadə edirsiniz. Amma cümlənin özü, yəni, fikrin özü qalır. Yəni, fikir dəyişmirsiniz, ideyanı dəyişmirsiniz, amma cümlənin özünü başqa bir sözlə və yaxud da cümlə ilə və yaxud da sinonimlə ilə ifadə edirsiniz. Məsələn, düzdür, siz hələ ki çox söz bilmirsiniz. Dediyim kimi, hələ ki tam sentence structure-ları bitirməmişik ki, siz bunu paraphrase eləyəsiniz. Amma orada bəzi asan strukturalar var ki, mən onları sizə göndərəcəm. Onları öyrənsəz rahatlıqla ən azından 50% paraphrase eləyə bilərsiniz hələ ki. Məsələn, bu cümləni paraphrase etmək o deməkdir ki, birinci yolu paraphrasing adjective, sinonimlərdir. Yəni, sinonimlər taparaq, sözləri sinonimlərlə dəyişərək paraphrase eləyə bilərsiniz. Məsələn, some people think deməkdənsə deyə bilərsiniz ki, many individuals thinkin əvəzinə deyə bilərsiniz, məsəl üçün, reckon, məsəl üçün. O da fikirləşmək deməkdir. Guess, assume, bunların hamısını deyə bilərsiniz. That wedding ceremony is costly. Əgər wedding ceremony-in əvəzinə bir şey bilmirsinizsə, onu saxlayın hələ ki. Deyin ki, wedding ceremony bahalıdır. Bahalı başqa hansı söz bilirsiniz, Aytəs xanım? Bahalı başqa hansı? Expensive. Expensive. Okay. Many individuals reckon that wedding ceremony is expensive. Bunun özü bir paraphrasing. Yəni, əslində cümlə olduğu kimi qaldı. Yəni, cümlənin mənası dəyişmədi. Sadəcə olaraq, cümlədə sinonimləri dəyişdik. Sözləri sinonimləri də dəyişdik ki, fərqli görünsün. Bu birinci yoldur. Sinonimləri əlavə etmək birinci yoldur. Sinonimləri ən çox işləmək üçün söz bazanız çoxlu olmalıdır. Məsəl üçün, xüsusilə də burada ümumi sözlər var. Think kimi, some kimi, people kimi ümumi sözlər var ki, onların sinonimləri mən sizə göndərəcəm. Onları öyrənərsiniz ki, hər dəfə paraphrase eləyəndə onların fərqli-fərqli istifadə edə biləsiniz. İkinci yolu, paraphrasing ikinci yolu bu materialda sizə atacağım, amma hələ ki yox, hələ ki tezdir. Passive voice-dur, məçulunu. Bu cümləni passive voice-da yaza bilərsiniz. Burada iki dənə cümlə var. Bunu götürüb passive voice-da yazıram. Bəzi insanlar düşünür ki, əvəz eləyirəm, bəzi insanlar tərəfindən düşünülür ki.
Yəni, it is thought that düşünülür ki, bəzi insanları yazmıram. Wedding ceremony is expensive. Bu da ikinci yoldu. Hələ ki, bu ikisini bilsəniz, bəsdir. Üçüncü yolu biraz sizin üçün qəliz olacaq. Onu vaxt çatmasa deyəcəm. Deməli, paraphrase eləmək üçün, yəni sözün və yaxud da ifadənin və yaxud da cümlənin mənasını saxlayıb quruluşunu dəyişmək üçün birinci yolunuz onun sinonimlərdir, ikinci yolunuz məçhul növü yazmaqdır. Bu ikisi sizə aydın oldu, Aytəcan, bunları başa düşdünüz? Bəli, bəli, başa düşdüm. Okay. Bunu indi gətirib burada yazacağım. Bunu gətirəcəm. Introduction'ın birinci cümləsi sizin... Bu dediyiniz cümlələri yalnız bir dəfə istifadə etmək olardı. Yəni, ikisini ardarda istifadə etmək olmaz. Yox, bunu sadəcə olaraq sizə example olaraq yazdım ki, birinci yolu sinonimlərini tapıb paraphrase etməkdir bu ifadənin. İkinci yolu da məçhul növündən istifadə edib paraphrase etməkdir bu ifadənin. Bunu hansını istəsəz yaza bilərsiniz. Mən sadəcə olaraq bunu sizə göstərmək üçün yazdım bura. Okay? Yox, yəni ikisini bir yerdə yazmaq olmaz da qətiyyən. Yox, bir dənə. Bir dənəsini paraphrase edirsinizsə, necə paraphrase edirsinizsə, ancaq o cümləyə yazırsınız. Okay? So, introduction'ın birinci cümləsi statement'imizin, yəni ifadəmizin paraphrase-idir. Yəni, onun formasını dəyişərək, mənasını saxlayaraq formasını dəyişdiyimiz cümlədir. Onu yətirib bura yazırıq birinci. Birinci cümləmiz bu olacaq. İkinci cümləmiz. İkinci cümləmizə deyirlər outline sentence. Outline sentence deyirlər. Düzdür, bunu hələ ki bilməniz önəmli deyil, onu sizə gəlcəkdə deyəcəm. Burada nə edirik? Burada isə tapdığımız ideyaları bu cümlədə yazırıq. Yəni, suala cavab veririk. Birinci cümlədə sualı paraphrase edirik. İkinci cümlədə suala cavab veririk. Deyirik ki, məsələn, siz dediniz ki, I agree. Siz sualın cavabını burada verdiniz. Dediniz ki, I agree with the statement. Right? Eləcə də deyəcəksiniz ki, I totally agree. Totally deməkdir, tam razıyam. I completely agree. I utterly agree. Bunlar hamısı tam razıyam demək. Bunlar adjektivlərdə keçəcək. I totally agree that mən tam razıyam. Niyə? I totally agree that mən tam razıyam ki, indi bunu bir dəfə də yazacağım bura. Wedding ceremony və yaxud da paraphrase eləyəcəm, formasını dəyişəcəm, belə yazacağım. Having a wedding is costly because okay, burada nə edim? Suala cavab verdim. Mən tam razıyam ki, toy keçirtmək bahalıdır. Çünki indi səbəblərimi yazacağım. Burada iki dənə ideyamız var, yadınızdadır. O ideyanı gətirib burada yazacağım. Because because recently, son vaxtlar the prices of wedding palaces, sizin ideyanızı yazıram, are raised. Son vaxtlar şadlıq saraylarının qiymətləri qaldırıldı. Düzdür, niyə bu cümləni siz dediniz kimi yazmadım? Çünki biz IELTS writing academic writing-dir. Və burada akademik sözlərdən istifadə etmək lazımdır. Və burada cümlələri akademik səviyyədə qurmaq lazımdır. Yəni, burada əslində biz öz, məsələn, because a restaurant manager raised the price, normal cümlədir. Biz buna restoran meneceri qiymətləri qaldırdı. Bu əslində ümumi cümlədir. Yəni, ümumi cümlə deyil. Yəni, bu necə deyim sizə? Yəni, akademik dildə yazılmış cümlə deyil. Yəni, restoran meneceri qiyməti qaldırdı ilə şadlıq saraylan qiymətləri qalxdı arasında fərq var. Ümumiyyətcə, məçhul növdə olan cümlələr akademik cümlələr sayılır. Ona görə mən məçhul növdən çox istifadə edirəm.
Because recently the prices of wedding palaces are rised and in the ikinci diyem yazıram. And parents bunu götürüp buraya yapıştırıram. And parents spend a lot of money to keep everyone satisfied. Bu da benim ikinci cümlem. Demeli, introduction birinci cümlesi. It's thought that wedding ceremony is expensive. Düşünülür ki toy merasimleri bahalıdır. İkinci cümlede suala cevap veririm ve sebeplerimi gösteririm. I totally agree that having a wedding is costly. Ben tam razıyam ki toy merasimi kesmek bahalıdır. Because recently the prices of wedding palaces are raised. Çünkü son vaxtlar toy merasimlerinin kıymetleri kalkıp and parents spend a lot of money to keep everyone ve valideynler herkesi memnun etmek için çoxlu pul xərcləyirlər. Buna göre de bu bahalıdır. Deməli, burada iki dənə səbəb verdik və suala cavab verdik. Demək olar ki, bütün esseylərin giriş hissəsi bunlardan ibarətdir. Bu iki cümlədən ibarətdir. Birinci perifraz edirsiniz, sonra da ikinci cümlədə isə birinci perifraz edirsiniz, ikinci cümlədə isə suala cavab verirsiniz və səbəblərinizi göstərirsiniz. Bu sizə aydın oldu, Ayətə çıxan. Buranı tam başa düşdünüz. Aydın oldu. Okay. İndi essay yazdıqca buna öyrəşəcəksiniz. Mən səhvlərinizi düzəldəcəm. Düzəldikcə siz də öyrənəcəksiniz. Növbəti dəfə essay yazanda bunu material oxuyacaqsınız, sonra essay yazacaqsınız. Görəcəksiniz ki, orada necə olmalıdır, özünüzdə onun üzərində işləyəcəksiniz. Amma çalışın ki, verdiyiniz ideyalar sualınıza aid olsun. IELTS-də mən sizə bunu deyəcəm. Off topic deyilən bir şey var. Yəni əgər siz suala cavab yox, başqa bir suala cavab verirsiniz, yəni başqa bir şey haqqında danışsanız, bu zaman bu off-topic sayılır və balınız avtomatik olaraq aşağı düşəcək. Yəni, əsas odur ki, sizin ideyalarınız, cavablarınız suala uyğun olsun. Yəni, suala cavab verin, başqa bir şey haqqında danışmayın. Ondan sonra növbəti gələcək paragrafa deyirlər, body paragraf. Deyək ki, birinci paragraf, body 1 deyirlər. Body yəni paragraf deməkdir. Ona paragraf 1 də deyə bilərsiniz, body 1 də deyə bilərsiniz. Sizin üçün necə rahatlısa. Sadəcə body qısa olduğu üçün ondan istifadə edə bilərsiniz. Burada nə edəcəyik? Əslində, hər bir, belə deyim, hər bir esseyin özünə uyğun body-ləri var. Yəni, hər bir esseyin cavabları fərqli olduğu üçün, məsələn, agree, disagree də biz elə cavab veririk ki, agree, disagree biz deyirik ki, biz razılaşırıq və yaxud da razılaşmırıq. Amma hər essay elə deyil. Məsələn, advantage, disadvantage-də biz deyirik ki, bunlar advantage-lərdir, bunlar disadvantage-lərdir. Yəni, hər suala fərqli cavablar var. Buna görə də body paragraflarda danışacağımız məsələlər fərqlidir. Məsələn, bu sual bizim indi üzərində işlədiyimiz sual opinion olduğu üçün, yəni fikrimizi soruşduğu üçün, agree, disagree olduğu üçün birinci paragrafda planımız necə quracaq? Birinci paragrafda birinci ideyamız haqqında danışacağıq. Ümumiyyətlə, paragraflar sizin ideyalarınızdır. İkinci paragrafda ikinci ideyamız haqqında danışacağıq. Bəs bu paragraflarda necə danışmaq lazım? Ümumiyyətlə, paragrafların hər birinin funksiyası var. Yəni, paragraflarda işlətdiyimiz cümlələrin hər birinin funksiyası var. Birinci cümlə deyirlər, birinci cümlədə siz nə edəməlisiniz? Buna deyirlər, state your reason. Yəni, birinci cümlədə sadəcə olaraq ideyanızı bir az daha geniş cümlə şəklində yazırsınız. Səbəb vermirsiniz. Yəni, buna görə qiymətlər qalxdı demirsiniz. Sadəcə olaraq, ideya nədirsə, onu cümlədə o formada da yazırsınız. Yəni, bir az geniş yazırsınız. İdeyanızı elə bir ki, fikrinizi birinci cümlədə deyirsiniz. Məsələn, elə bunu götürüb burada yaza bilərsiniz. Deyə bilərsiniz ki, amma eynisini yazmayın. Biraz fərqisini yazın. Lately, the prices of wedding palaces are sharply iti demək. Yəni, kəskin şəkildə qalxdı. Are sharply raised. Bu qədər bəsit. Birinci cümlədə sadəcə olaraq ideyanızı yazırsınız ki, bu mənim ideyamdır, bu birinci cümlədə olmalıdır və bu haqda mən danışacağım. İkinci cümlədə nə edirsiniz? İkinci cümlədə support your idea.
Veyahut da explain your reason. İkinci cümlədə siz bu səbəbinizi izah edirsiniz. Yəni, ideyanızı izah edirsiniz. Veyahut da buna sadəcə olaraq why sualını verə bilərsiniz. Necə why sualını verirsiniz? Deyirsiniz ki, wedding ceremony, yəni toy mərasimləri bahalıdır. Çünki şadda sayılan qiymətləri yuxarıdır. Siz deyəcəksiniz ki, niyə? Niyə bahalıdır? Yəni, niyə, bu necə təsir edir toy mərasimlərinin bahalı olmasına? Məsələn, belə bir cümlə yazacağım sizə. Burada giriş üçün bunları connector-lar deyirlər. Bunu sizə öyrədəcəm. Amma hələ ki, bilin firstly-ni. Birinci paragrafda firstly deyirlər. Yəni, ilk olaraq birinci ondan istifadə edirlər. Firstly və yaxud da at first. Sonra başlayırlar ideyanı deməyə. İkinci paragrafda da secondly deyirlər. Yəni, ikinci olaraq. Onu çalışın ki, paragraflarınızda hələ ki, elə yazın. Ondan sonra ikinci cümlədə fikrinizi izah edəcəksiniz. Deyəcəksiniz ki, burada artıq səbəb verə bilərsiniz. Deyəcəksiniz ki, bilirsiniz ki, bunu düz hissələ keçməmişəm, amma bunu keçəcəm. Burada fərqli səbəb, məqsəd, deməli, conjunctionları və prepositionları var. Səbəb conjunctionlarından, yəni reason conjunctionlarından because-un sinonimləri var. As, since, seeing, as, seeing, that, bunlar hamısını sizə keçəcəm. Məsələn, since özü də because deməkdir əslində cümlədə. Bəzi düzdür. Since həm bəli deməkdir. O heç. O fərqlidir. Həm də because deməkdir. Deyək ki, since, because-dan istifadə etmirəm, çünki because çox sadə bir sözdür. Primitivdir, akademik deyil. Ona görə çalışmalıyam ki, IELTS writing-də, eləcə də akademik writing-də bacardığım qədər akademik ifadələrdən və sözlərdən istifadə edeyim. Since demirəm. Deyirəm ki, due to. Due to, bu da ona görə deməkdir. Bu da reason preposition-dir. Bunlar da keçəcəyik. Due to the recent pandemic, son vaxtlar ki, pandemiya səbəbindən, pandemiya görə restaurant managers have decided to raise ya da increase. Raise-dən istifadə etdiyim üçün artıq başqa bir sinonimdən istifadə edəcəm. Have decided to increase the prices. Okay. Burada səbəbimi verdim. İndi fikrimi izah edirəm. Bu pandemiya səbəbindən restoran menecerləri qiymətləri qaldırmaq qərarına gəldilər. Üçüncü cümlə yenə də izahat cümləsidir. Burada da yenə support your sentence, support your idea. Və yaxud da explain your reason. Burada sual olacaq how. How sualını verə bilərsiniz. Necə təsir edir bu toyların baha olmasına? Burada deyəcəm ki, furthermore connector-dır. Bunları öyrənəcəyik. Əlavə olaraq deməkdir. Və yaxud da bu səbəbdən dolayı deməkdir. Therefore, bu səbəbdən dolayı yəni restoran menecerləri qiymətləri qaldırdıqları üçün bunu yazdıq ikinci cümlədə. İndi deyirəm ki, bu səbəbdən dolayı families which relative clause-dan istifadə edirəm, which are ready to have a wedding ceremony. Buna görə də toy etməyə hazırlaşan və yaxud da toy etməyə hazır olan ailələr, relative clause, ailələr çox pul xərcləmək məcburiyyətində qalırlar. Have to, məcburiyyətində olmaq deməkdir. Have to spend a lot of money artıq deməyəcəm. Deyəcəm ki, huge amount of or large amount of money.
Deməli, birinci cümlə dedim ki, ilk öncə şadlı sayıların qiymətləri çox kəskin şəkildə artıb. Son vaxtlarda olan pandemiya dönəmindən restoran menecerləri qərar veriblər ki, qiymətləri qaldırsınlar. Üçüncü cümlədə deyirəm ki, buna görə də ailələr, toy etməyə hazır olan ailələr çoxlu miqdarda pul xərcləməyə məcbur olurlar. Məcbur olurlar. Dördüncü cümlə və yaxud da dörd və beşinci cümlə olacaq sizin example cümləniz. Burada nə etməlisiniz? Burada bir example verməlisiniz. Bir misal çəkməlisiniz. Bu misalları siz öz həyatınızdan da çəkə bilərsiniz. Dostunuzun həyatından da çəkə bilərsiniz. Hər hansı bir kinodan da çəkə bilərsiniz. Və yaxud da özünüzdən də uydura bilərsiniz. Burada heç kimsə heç bir şey deməyəcək. Yəni, bu əslində rəsmi olaraq IELTS-in öz sistemində bildirdik ki, example-ları özünüzdən uydura bilərsiniz. Əsas odur ki, example-ınız fikrinizi izah etsin. Yəni, məsələn, deyirəm ki, buna da təbii ki, bir connector-lə başlayırsınız. For example deməyin, deyin ki, for instance, çünki bu daha akademik formasıdır. For instance, for instance, məsəl üçün, our neighbor let's say our next door neighbor bizim bir kapı komşumuz next door neighbor wanted to get married this month. Bizim qapı bir qonşumuz bu ay evlənməyə qərar verdilər və yaxud da istəyirdilər. Although baxmayaraq ki, they have prepared, let's say they prepared for so long, baxmayaraq ki, onlar çox uzun müddət hazırlaşmışdılar. Because of the high prices, böyük qiymətlər ucbatından, they cancelled their wedding. Toylarını təxirə saldılar. Bu, əslində, belə bir şey yoxdur. Yəni, mənim neighborum falan evlənmir. Sadəcə olaraq bunu özümdən qoşdum ki, hər hansı bir example-ı bu ideyə uyğun verə bilim ki, cümlədə söz sayım çox olsun. For instance, our next door neighbor wanted to get married. Although they prepared for so long, baxmayaraq ki, onlar çox uzun müddət hazırlaşırdılar. Yuxarı qiymətlər dolayından toyların təxirə salmaq məcburiyyətində qaldılar. Bu cümlələrin hamısı mənim sualıma cavabdır. Mən razıyam ki, toy mərasimləri bahalıdır. Çünki mənim dostum cancel elədi weddingini, toyunu. Çünki ailələr çox pul xərcləyirlər, çünki qiymətlər qalxıb. Səbəb isə qiymətlər qalxıb. Qiymətlər nəyə qalxıb? Pandemiya dolayından qalxıb. Yəni, bu essayin birinci paragrafında işlətdiyim bütün cümlələr mənim verdiyim birinci ideyanı izah edir. Yəni, burada heç bir əlavə bir şeydən danışmıram. Sadəcə olaraq, hansı ideyanı vermişdimsə, mənim ideyam buydu. Restaurant manager raised the price və yaxud da wedding palaces, the price of wedding palaces are raised. Bunu burada izah edirəm və bunun sualımla bağlılığını izah edirəm. Və nəhayət 5-ci cümlə, sonuncu cümlə, buna deyirlər summary. Summary paragrafın conclusion kimi bir şeydir. Burada nə edirsiniz? Burada deyirsiniz ki, thus, beləliklə, burada suala bir dəfə də cavab verirsiniz. Deyirsiniz ki, wedding ceremony is very costly in this contemporary time. Contemporary time hazırki vaxtı deməkdir. Bilmirsinizsə yazın. Yəni, beləliklə, toy mərasimləri indiki vaxtda çox bahalıdır. Summary bu deməkdir ki, bu cavabı bir daha verirsiniz, biraz fərqli formada. Deyirsiniz ki, beləliklə, toy mərasimləri indiki vaxtda çox bahalıdır. That's it, bunun da paragrafını bitir.
Deməli, birinci cümlədə verirsiniz ideyanızı, ikinci cümlədə verirsiniz izahat cümlənizi, niyə? Üçüncü cümlədə verirsiniz bir daha izahat cümlənizi, necə, necə bahalıdır və yaxud da necə qiymətlər qalxıb. Dördüncü cümlədə verirsiniz example-ınızı, beşinci cümlədə də summary cümləni yazırsınız. Deyirsiniz ki, belə, və cavabı yenidən verirsiniz, biraz fərqli formada, beləliklə toy mərasimləri bahalıdır hazırki vaxtda. İkinci paragrafda da eyni şey eləyirsiniz. İndi ikinci paragrafı sizə buraxacağım. Evdə özünüz yazacaqsınız. Mən necə yazmışamsa, o formada da ikinci ideyaya uyğun cümlələrinizi buradan yazacaqsınız. Düzdür, sizə başqa biləndə essay verəcəm, onu da yazacaqsınız. Amma bunu da evdə tamamlayacaqsınız. Bu ikinci ideya, because parents spend a lot of money to keep everyone satisfied. Çalışın ki, cümləyə, birinci cümlədə ideyanızı yazın. Çalışın ki, birbaşa cavabı verməyin. Yəni, biraz ətrafında dolanın cavabını, sonra üçüncü cümlədə cavabı verin. Ondan sonra verin, deməli, ondan sonra verin example, ondan sonra da verin summary, beləcə də cümlənizi, paragrafınızı bitirin. Conclusion-da ne edəcəksiniz? Conclusion-da, belə yazacaq, conclusion-da göstərim sizə. Deyəcəksiniz ki, in conclusion... Rüfət müəllim, bəs body 2... Badikini siz yazacaqsınız. Hə, onu da özümlə? Bu formada yoxsa? Bu formada. Məni səsimi eşidirsiniz? Bəli, bəli. Badikini də bu formada, mən necə yazmışam, siz elə yazacaqsınız. İkinci ideyanızı götürəcəksiniz. Bu formada badikidə yazacaqsınız. Mən də yoxlayacağım onu yəni. Conclusion-u göstərim sizə. Conclusion-da yenə connector var. Onu belə in conclusion və yaxud da istifadə edə bilərsiniz to conclude-dan. Bunları sizə göndərəcəm. İndidən bunları öyrən. To conclude nəticədə deməkdir. Nəticədə video qoyursunuz. Nəticədə yenə bu sualı bir dəfə də paraphrase edirsiniz. Wedding ceremony is costly. In conclusion, celebrating a wedding. Celebrate qeyd etməkdir. Wedding may cost individuals or people lots of money. Eyni şeyi yazdım, sadəcə olaraq paraphrase elədim. Cümləni biraz dəyişdim. Dedim ki, nəticədə toy mərasimlərini qeyd etmək şəxslərə və yaxud da insanlara çox bahalı başa gələ bilər. Hansı ki, eyni şeydir. Which means that, which is very costly. Hansı ki, yəni, çox bahalıdırla bahalı başa gələ bilər. Eyni şeydir. Sadəcə olaraq cümlənin biraz formasını dəyişdim. Bunu eləməyi sizə öyrədəcəm. Bunu bilsəz, bu sizə çox yardımcı olacaq IELTS dərsində. Yəni, demək olar ki, bütün bölmələrində yardımcı olacaq paraphrasing sizə. Ondan sonra yenə də cavabını verirəm. Outline sentence deyirəm ki, I personally agree because, yenə də səbəblərinizi göstərirsiniz, because of high prices of. Burada cümlə yazmıram, ifadə yazıram. High prices of wedding palaces and a big expenditure of the family budget. Necə tərcümə edərsiniz bu cümləni? Personali şəxsən. Şəxsən. Mən şəxsən razıyam, çünki Çünki deməyin, because of görə kimi tərcümə edin, bunu keçəcəm sizə. Because-u çünki kimi tərcümə edin. Because of görə deməkdir. Yəni, burada cümlə yox, ifadələr var. Restoranın qiymətlərinə görə, spenditure sözüm bilmirəm. Xərc. Aha. Ailə büdcəsinə böyük xərcdir. Ailə büdcəsinin böyük xərcinə və restoranların yuxarı qiymətlərinə görə mən şəxsən razılaşıram bu ideyayla. I agree with the
with the idea. That's it. Bu da conclusion. Deməli, nəticədə toyları qeyd etmək şəxslərə bahalı başa gələ bilər. Ailə büdcəsindən böyük deməli ailə büdcəsindən böyük xərcləməyə və şadlıq sahələrinin çox bahalı olmasına görə mən bu fikirlə tam şəxsən razılaşıram. That's bu da sizin conclusion'ınız. Əslində writing bundan ibarətdir və əslində çox asandır. Yəni sadəcə olaraq biraz yuxarı bal yığmaq üçün yaxşı sözlərdən istifadə etməlisiniz. Bu strukturaya mütləq əməl etməlisiniz. Mütləq. Bu mütləq əməl olunmalıdır. İstər sadə cümlələri yazın, istər mürəkkəb cümlələri yazın, bunlara əməl olunmalıdır. İdeyalar qurulmalıdır və bu 3 dənə major step mütləq yerinə yetirilməlidir. Dediklərim sizə aydın oldu, Ətəz xanım? Bəli, bəli. Okey, sizə atacağım ev tapşırıqlarınızı. Bu esseyin ikinci parçasını tamamlayacaqsınız. Bir dənə də esseyi atacağım, onu da tamamlayacaqsınız. Sözlər atacağım sizə, onları öyrənəcəksiniz. Artıq vocabulary başlayacaq. Bir də növbəti dərsdən artıq dərsin müəyyən hissəsində qaldığımız cümlə quruluşlarından davam edəcəyik ki, cümlələrinizi yaxşı şəkildə yaza biləsiniz. Okey? Okey. Bugünü bu qədər bəsdir. İnşallah bir də biz görüşəcəyik üçüncü gün, düzdür? Fatma, bir də nəticə nə olar, skrin eləyim. Necə? Dəftərə yazıram sonra. Aha, elə bu hissəsi lazım idi nəticə yeri. Okey, amma rekord, videonu rekord edirəm bu arada. Yəni, sizə göndərəcəm. Baxarsınız. İnşallah növbəti dərsiniz nə vaxt olacaq? Bugün üçüncü gündür, beşinci gün. Yox, bugün beşinci gündür, birinci gün. Birinci gün inşallah görüşəcəyik sizlə. Bir də mən Ürfət Məmdə bizə dərsdə sizə deyəcəm. Bazar günü, dördüncü gün. Onu hələ qərarlaşdırmamışam, Ayta çıxam. Onu dəqiq qərarlaşdırıb sizə deyəcəm. Yaxşı, birinci günə qədər sizə deyəcəm. Narahat olmayın. Aha, yaxşı. Onda inşallah birinci günə qədər sizə tapşırıqlarınızı göndərərim. Oldu, oldu. Oldu, sağ olun. Sizə xoş günlər, görüşərik birinci gün. Nəsə sualınız olsa mənə yazarsınız. Aha, yaxşı. Oldu, sağ olun.